37 manatdan 70 faiz endirimlə baxın, bu cür gözəl şubanın qiyməti 37 manatdan 70 faiz endirimlə 14 manatdan 70 faiz endirimlə 10 manat 50 qəpikdən 50 faiz endirimlə 5 manat 25 qəpiyə məncə heç nə düşmür. O xanım addelidir, qabaqda kişi addeli var, sonra böyük ayaqqabı addelləri mövcuddur. Görürsünüz hamısı 70 faiz endirimlə. Baxın 17 manat 90-dan 70 faiz endirim her şey var belə deyək. Bu cür gözəl geyimin misal üçün bir dənəsinin qiymətini göstərəcəm BMW. Kanalımıza hoş gelmişsiniz dostlar. Bugünlərim 70 faiz endirimlə başladığını eşitdim və gəldim Grand Memiyə. Endirimleri yerinde görmek kararına geldim ve sizin için 70% özel xırda bir vlog çekip paylaşmak kararına geldim. Məncə tələsməyə dəyər, bura avtovazı aldır, avtovazı ticaret mərkəzi 2-ci mərtəbə 5-ci sırada yerleşir bu dükkan. Bütün qış məhsullarının 70% endirim başlayıb. Yəni bunu kaçırmamaq lazımdır mənim fikrimcə. Bütün qış məhsulları nə görürsünüz hamısı 70% endirimdə. Baxın 17 manat 90-dan 70% endirim var. Çox qəşəng endirimdir. Yəni məncə yaralanmağa dəyər. Sonra jiletkalar var. Bu cür yaz fəsli üçün qəşəng jiletkalar var. Jiletkalarda 30% endirim var. 17.90-dan 30% 12 manat 53 qəpiyə düşür. Qəşəng Avropa mallarıdır bunlar. Bura özəlliklə deyim ikinci əl brend məhsullardır. Ağ etiketlerde faizi çıxmış qiymətlərdir. Sarı etiketlerde 30% endirimdir. Qırmızı etiketlerde 70% endirimdir. Yaşıl etiketlerde isə 50% endirimdir. Bu cür ağ etiketlerde gördüğünüz kimi faizi çıxmış qiymətlərdir. Bu cür qəşəng bahalı kombinzonlar var burada. Hansı ki 100-150 manat tərzəsinin qiymətidir. Baxın belənçi qəşəng isti kombinzon var. Ora bura geyməyə, işdə geyməyə çox qəşəng şeylər var. Qiyməti 14 manatdan 30% çıxmaqla. Bəli, 30% endirimdə 9 manat 80 qəpiyə düşür. Sonra bu cür qəşəng manjetdi, firmanın adı brendin üzərində 17 manat 90 qəpik faizə çıxılmış qiyməti. Bu cür qəşəng su buraxmayan material var, içərisi isti, tərlətməyən material var, 19 manat 90 qəpik qiymətidir. Hər rəngi var, hər zövqə uyğun burada geyimlər var, yəni A-dan Z-yə, balacıdan böyüyə, böyük bədən, hər cür geyimlər buradan gəlib ala bilərsiniz. Yenə deyirəm, qış məhsullarına özəl 70% endirimlər başlayıb. Məncə tələsməyə dəyər, yaralanmağa dəyər. Xanım addelidir, qabaqda kişi addeli var, sonra böyük ayaqqabı addelləri mövcuddur. Aldo ayaqqabıları var, Aldo ayaqqabıdan 80% endirimdir, 60% endirimlər var. 14 manada bu cür qəşəng yaz mövsümü üçün geyimlər var. Sonra baxın, qış geyimi yenə qalın geyim, 17 manat 90 qəpikdən 70% endirim. Uşaqlar üçün də kombinzonlar var. 10 manat 50 qəpikdən 50% endirimlə 5 manat 25 qəpiyə məncə heç nə düşmür. 10 manat 50 qəpikdən 50%. Sonra sarı rəngi də var. 50%. Yenə deyirəm, yaşıl etiketlərdə 50% endirimdir, sarı etiketlərdə 30% endirimdir, qırmızı etiketlərdə 70% endirimlər var. Hər razmerin öz vitrini var, hər razmerin öz polqası var. Yəni gəlib S razmerini gedib XL-ni çıxartmaq lazım deyil. Uşaq addelləri ayrı, böyük addelləri ayrı. Sonra bunlar da qəşəng uşaq geyimləri var. 10 manat 50 qəpikdən 50% endirimlə 5 manat 25 qəpiyə düşür. Bu da artıq qız uşaqları üçün geyimlər var. Bunlar da qəşəng geyimdir. 6 manat 80 qəpikdir. Endirimsiz qiymət. Yəni endirimi çıxmış halda yazılıb artıq qiyməti. Ağ etiketlərdə yenə deyirəm endirimi çıxmış qiymətlərdir. Sarı etiketlərdə 30%-dir. Bu cür qırmızı etiketlərdə 70% endirimdir. Yaşlı etiketlərdə isə 50% endirimdir. Gördüyünüz ki, bu xanım yubkalarında 70% endirim var. Baxın, 70% endirim. Bu Grand Memidir. Buranın bir filialda Narmanovda var. Uşaq stomatoloji klinikasının arxasında. Baxın, bu cür qırmızı etiketlerin hamısı 70% endirimdə. Bu dəqiqə, yenə deyirəm, kampaniya başlayıbdır. 6 manat 80 qəpikdən 70%. Yəni, pulsuz düşür, belə çıxır. 14 manada var. 14 manatdan 30% endirim var. 14 manada, bu xanım yubkalarıdır. 14 manatdan 70% endirimdə. Neçədir bu? 10 manat 50 qəpikdən 70%. Bu da 2 manada, 3 manada, heç neçə, pulsuz. Bu nədir? Bunun qiymətinə baxaq. 10 manat 50 qəpikdən 70%. Sonra. 14 manatdan 70%. Yenə qırmızı etiketlər. 14 manatdan 70%. Bir sözlə yenə deyirəm, əziz dostlar. Qırmızı etiketlərin hamısı 70% endirimdədir. Qış geyimlərinə özəl olaraq 70% endirimlər başlayıb. Yəni kurtkalar, nə bilim, qışa aid olan nə varsa hamısı 70% endirimdə kampaniya başlayıb. Məncə yaralanmağa dəyər, əziz dostlar. Bu cür qəşəng yaz yubkası var. 10 manat 50 qəpikdən 30% endirimdə.
Grant Mimi dedi bura. Videonu izlerken dostlar kanala da abone olun. Abone olun, like atmayı unutmayın. Şerhler bölmesine fikirlerinizi yazmanızı unutmayın. Sonra zil işaretini açıp koyun ki mütəmadi olarak endirimler hakkında yeni məhsullara gələndə paylaşım edirik. Qoy haberiniz olsun, size bildirim gəlsin. Bu haqda gördüğünüz kimi yeniden bütün etiketlerde hamısı endirimli qiymətlərdir. Dünən canlı da açmıştım TikTok hesabımızda. Mən vaxtınız baxmadı. Çünkü bazı izleyiciler yazmış ki ola bilməz, getdi, endirim yox idi. Mən də gəldim adi bir vətəndaş kimi. Mən də gəldim adi vətəndaş kimi canlı açdım və canlıda da izleyiciler gördü ki həqiqətən də real endirimlər var. 37 manatdan 70% endirimlə baxın bu cür gözəl şubanın qiyməti 37 manatdan 70% endirimlə. Yəni normalda bunun qiymətini kim məndən yaxşı bilərsiz. Yəni deməyə ehtiyac yoxdur tədəsin qiyməti. İkinci əl Avropa geyimləridir. Özəlliklə bunu təkrar edirəm. Gördüyünüz kimi baxın qış məhsullarıdır. 70% endirimlə. Sonra baxın yenə də 27 manatdan 70%. Valla bu pulsuz gəlib düşürük xanımlar. Məncə bu fürsatı qaçmamaq lazımdır. Sonra yenə qadın gödəkçələri, qadın kurtkaları 54 manatdan 70% endirimdə. Qalın şavallar var, lasinlər var. 10 modelli qəbildən 70% endirimdə. 14 manatdan 70% endirimdə. Sonra qiymətləri göstərmək istəyirəm. 14 manatdan 70%. Ağ etiketlərdə faizi çıxılmış qiymətlərdir. 10 modelli qəbildən 70% və s. və ilaxır. Həddindən artıq çox geyim var burada. İndi bugünkü vlogumda çalışacağım sizin için əksər məhsullar çəkin paylaşım. Kişi kutqalar var, dəri kutqalar var, firmanın kutqalar var. Yəni yenə deyirəm, bu sədər ehmaları deyil. Brand tanıyanlar, ad tanıyanlar gəlib baxa bilərlər. Bunu özləri də şahid olacaqlar. Bu boyda büyük kutqa dillər var gördüyünüz kimi. Hər zövqə uyğun, hər çeşiddə burada kutqalar var. Ölçülərdəki çoxdur. Necə də bu 27 manada babucu geçirdiler, kutqalar var burada. Sonra şubalar var, bahalı şubalar var, hansı ki baxın 480 manad normalde bunun qiyməti olub, lakin 70% indirimlə. Baxın 350 manaddan 70% indirimlə. Çox qəşəng qiymətdir, məncə almağa dəyər, tələsməyə dəyər. Yəni bu kampaniya hər dəfə olmur, 70% indirimlər hər dəfə olmayan bir kampaniyadır. İndi bunun da qiymətini göstərəcəm, baxın 480 manatdan 70% indirimlə əziz dostlar. 70% indirimlə gəlin bunu aparın gedin. Yəni bunu qışda onsuz da siz 500 manat, 600 manat ya alacaqsınız. Amma bu dəqiqə bunlar üçün 100 manat, 150 manat. Sonra Aldo ayaqqabıları baxın 80% indirimlədir. Bu bölmədəki Aldo ayaqqabılarının hamısında 80% indirim var əziz dostlar. Baxın məsəl üçün 37 manatdan 80% indirimlə. Sonra 35 manatdan 80% indirimlə. Yenə də qiymətə baxın, 42 manatdan 80% indirimdə, 8 manada, 6 manada, nə bilim 4 manada, yəni bu cür qiymətlər var burada, belə qiymətə düşür. Sonra yenə də gəldik ikinci Avropa geyimləri ayaqqablarına, 37 manatdan 50% indirimdə bu cür qəşəng mövsüm ayaqqabları ala bilərsiniz. Uşaq ayaqqabları soruşmuşdu izləyicilərimiz, əksəriyyəti baxın, 19 manatdan 50% indirimdə, 27 manatdan 50% indirimdə. 6 manat 80 qəpikdən 50% indirimdə. Yenə deyirəm, yaşıl etiketlərdə 50% indirim var. Qırmızı etiketlərdə 70%-dir. Sarı etiketlərdə 30% indirim var. Qiymətə baxın, 10 modelli qəpikdən 50% indirimdə. Bura Grant Mimidir. Adresi bir daha təkrarlayıram. Avtovazal Ticarəti Mərkəzi 2-ci mərtəbə 5-ci sırada yerləşir dükan. 37 manatdan 50% indirimdə. Bəzi izləyicilər yazır ki, avtovazal uzaqdır, gedə bilmirik, tapa bilmirik. Nərmanov'a gedə bilərsiniz. Yəni buranın 2 dənə filialı var. Bir avtovazal, bir Nərmanov. Eyni məhsullar Nərmanov filialında da var. Uşaq stomatoloji klinikasının arxasında YouTube səhifəmizə baxsanız görəcəksiniz. Bu haqda paylaşım etmişəm. Dəqiq adresi, telefon nömrəsini hər şey orada göstərirəm. Düz uşaq stomatoloji klinikasının arxasında. Telefon nömrəsini paylaşmışam orada. Adresini dəqiq ünvanına çəkib göstərirəm orada. Ona görə yenə kanala abunə olun ki, bu cür paylaşımlar olanda ilk siz xəbərdar olasınız əziz dostlar. Gördüyünüz kimi böyük ayakkabı adeli mövcuddur burada. Hər zövqə uyğun, hər razmere ölçüye uyğun burada ayakkabılar var. İdman ayakkabıları, nə bilim, yumuşak ayakkabılar, dik tabanlar. 27 manatdan 50% indirim. 27 manatda faizsiz qiyməti. 4 qiymətdə burada indirim faizləri olur. Baxın, yenə deyirəm, əziz dostlar, qırmızı etiketlərdə 70% indirim var.
Yaşlı etiketlərdə 50% indirim var. Sarı etiketlərdə 30%-dır, ağ etiketlərdə isə faizi çıxılmış qiymətlərdir. Bunu özellikle təkrar deyirəm ki, çünki bir yenə deyim, yazılar izləyəcəklər ki, biz getdik, səndinin 50, biz getdik, gördük 30-dur. Buna görə görürsünüz, dünən canlı da açmışdım bu haqda. Baxın, yenə qırmızı etiketlər çıxdı qabağımıza. Qırmızı etiketlərdə hamısında 70% indirim var. Baxın, 27 manatdan 70%. 27 manatdan 70%. 19.90'dan 70%. Bu cür gözəl kombinzonlar var. Burada hansı ki, işdə geyməyə, ora-bura geyməyə. Sonra ov geyimləri. Ov geyimləri soruşmuşdu. Bəli, ov geyimləri də var burada. Gördüyünüz kimi idman geyimləri. Burada artıq kişi adı elədir. Hər zövqə uyğun burada kişilər üçün geyimlər var. İdman üçün bunlar da şortiklər var. Sonra iş geyimləri, bilyolar, kurtkalar. İş paltolar var, bu cür qəşək qalın bir işdə geyinmək üçün qəşək kombinzonlar var burada. Moto geyimlər var, baxın əziz dostlar, moto geyimlər həddən artıq çox izləyicilərimiz soruşmuşdur TikTok hesabımızda, Instagramda mənə yazmışdılar. Moto geyimlər həddən artıq çoxdur, çeşidləri çoxdur, şalvarları var, qutqaları var, nə bilim, hər şey var belə deyək. Bu cür gözəl geyimin misal üçün bir dənəsinin qiymətini göstərəcəm, BMW. Gözəl zövqlü bir şeydir. Qiymətini göstərəcəm sizə indi, baxın əziz dostlar, 69 manata endirimsiz qiymət, yəni endirimi çıxılmış qiyməti 69 manatdır. Bunun təzəsi Allah bir neçədir, indi 200-300 manat olar. Barsetkalar var, burada 6 manat 80 qəpik, çantalar var kişilər üçün. Bir sözlə yenə deyim, dəryadır bura əziz dostlar, bura gəlib adam aza bilər. Hər şey var. Köynəklərdə də 70% endirimlər var, baxın 17.90-dan 70%. 70%. Və beləliklə endirimlər gedir, tələsmək lazımdır dostlar. Bir daha gəlim kanalımıza abunə olun ki, endirimlər qaçırmayasınız. Mütəmadi paylaşımlar edəcəyik bu vaxtda, yeni məhsullar gələn kimi paylaşım edirəm YouTube kanalımızda. Əsas səhifəmiz YouTube hesabımızdır. Abunə olun ki, endirimlər qaçırmayasınız dostlar. Bura Grant Meme idi, bu cür təmiz və gözəl səliqəli şəraiti yatdıqlarına görə Grant Meme rəhbərliyinə minnətdarlığımızı bildiririk. Videomuzu burada yekunlaşdırmaq istəyirik dostlar. Sağ olun, Allah amanda qalın, 70% endirimləri qaçırmayın, tələsmək lazımdır.